Hər kəsə salam, istəyirəm sizə Green Card haqqında məlumat verim. Bildiyiniz kimi, artıq oktyabr ayının 2-dən etibarən Green Card lotereyasına qeydiyyat başlayır, yəni onlayn siz olaraq qeydiyyata müraciət edə bilərsiniz. Və sual ola bilər ki, Green Card nədir? Green Card xarici vətəndaşların Amerika ərazisində yaşamaq, işləmək, vizasız rejimdə giriş-çıxış hüququ verir. Yəni, siz Green Card aldıqdan sonra Amerika vətəndaşına eyni hüquqa malik olursunuz. Yalnız səsvermədə iştirak etmək hüququnuz məhdud olur. Hər il dünyadan 100 minlərlə insan Green Card-a müraciət edir, amma yalnız 50 min insan hər il Green Card qalibi ola bilir. Bəs Green Card-a necə müraciət edə bilərik? Green Card-a müraciət etmək üçün sizdən dil bilikləri və yaxud da universitet diplomu tələb olunmur. Orta məktəbi bitirməyiniz kifayətdir ki, siz Green Card-a müraciət edə bilərsiniz. İndi isə keçək Green Card-ın doldurma qaydalarına. Rəsmi sayta daxil oluruq və orada ilk pəncərə açılır. Deməli, rəsmi sayta daxil olduqdan sonra bizdə belə bir səhifə açılır və burada foto tool bölməsi var. Əsas məsələlərdən biri də Green Card-da fotodur. Çünki fotonuzda hər hansı problem olduğu zaman siz Green Card-ı utsanız belə sizə yox cavabı gələ bilər. Ona görə də fotonuzu yükləmədən əvvəl foto tool-a daxil olursunuz. Burada start foto tool. Artıq daxil olursunuz kompüterinizə və kompüterinizdə şəklinizi götürürsünüz. Və open elədikdən sonra sizə belə bir şey yazılır. Yəni, burada əsas məsələ sifətinizin həmin dairələrə tam olaraq oturmasıdır, yerləşməsidir. Əgər düzgün olmasa, green card ilə bağlısa, yox cavabı gələ bilər. Crop elədikdən sonra belə bir şəkil açılır. Ondan sonra X-a vururuq. Və save photo. Yəni, fotonu istədiyiniz papkada saxlaya bilərsiniz. Əgər siz evli olaraq müraciət edirsinizsə, yoldaşınızın da şəklini eyni qayda təkrar olaraq yükləməlisiniz. Yenə daxil olur kompüterə, şəkli seçdik, open elədik. Gördüyünüz kimi burada tam oturmuyor. Ona görə də həmin o müsbət və mənfi işarələrlə geriyə və qabağa çıxa bilərik. Seçdiniz və yenidən crop elədiniz, X-i bastınız. Save düyməsini sıxırsınız. Və şəkili kompüterdə istədiyiniz papkada saxlayırsın. Təzədən X şəkli vurduz və qayıdırsınız geri. İndi keçirik qeydiyyata. Qeydiyyata daxil olmaq üçün beginning entry var. Ya gördüyünüz kimi yaşıl düymə var. Həmin yaşıl düyməni sıxırıq. Artıq göstərilən ilk kod var burada. H36Y. Onu doldururuq həmin aşağıda göstərilən xanaya və submit düyməsini sıxırıq. Və belə bir səhifə açılır. Bu səhifə sizin rəsmi müraciət formanızı doldurmaq üçün səhifədir və 30 dəqiqə ərzində bunu doldurmağınız lazımdır. Gördüyünüz kimi, həmin bu səhifədə sizin bütün məlumatlarınızı göstərilir və bütün məlumatlar doldurulmalıdır. Birinci xanada last name yerinə siz öz soyadınızı qeyd edirsiniz. Məsələn, biz şərt olaraq soyadı yazırıq bura, Almazov. First name yerində Almaz, yəni first name sizin adınız. Middle name bizdə olmadığı üçün, Azərbaycanda orta ya ikinci ad olmadığı üçün biz bunu qeyd eləmirik. Sonra keçirik ikinci xanaya. İkinci xanada siz öz cinsinizi qeyd edirsiniz, kişi və ya qadın olaraq. Əgər kişisinizsə male, qadınsınızsa female düyməsini seçirsiniz. Üçüncü xanada siz öz doğum tarixinizi aya, günə və ilə görə doldurursunuz. Dördüncü xanada hansı şəhərdə doğulmusunuz? Bunu pasportda necə yazılıbsa elə də qeyd etməlisiniz. Doğulduğunuz ölkə seçirsiniz. Biz rəsmi olaraq Ukrayna seçdik. Keçirik 6-cı xanaya. 6-cı xanada elə ölkələr var ki, Green Card-a müraciət etmək hüququna malik deyil. Azərbaycan bu hüquqa malik olduğuna görə biz burada yes düyməsini seçirik. 7-ci xanada isə biz artıq fotomuzu yükləməliyik. Buradan choose new photo seçirik və kompüterə daxil olaraq oradan öz şəkilimizi yükləyirik. Məsəl üçün, biz bu şəkli yüklədik. Amma şəkli yükləyəndə diqqətli olmalısınız. Bayaq dediyim kimi, şəkil çox önəmlidir. Şəkil yükləyən zaman arxa fon ağ rəngdə olmalıdır. Heç bir digər rənglər olması qəbul edilmir. Və şəklin pikseli 600x600 piksel olmalıdır. Şəkildə heç bir Photoshop elementi olmamalıdır. Əgər Photoshop elementi olarsa, Green Card-ı utsanız belə sizə yox cavabı verilir. Çünki şəkildə Photoshop elementi olduğu təsbit olunur. Eyni zamanda şəkil yeni şəkil olmalıdır. Köhnə şəklinizi də yükləyə bilməzsiniz. Keçirik 8-ci xanaya. 8-ci xanada siz öz soyad və adınızı qeyd edirsiniz. Yaşadığınız ünvanı qeyd edirsiniz. Hansı küçədə yaşayırsınız. İkinci adres line 2.
Burada artıq hansı, məsələn, apartment 5. Biz burada qeyd edirik, yəni 5-ci mənzildə yaşayırıq həmin bu küçədə və 5-ci mənzildə. Pasportda hansı şəhər yazılıbsa, həmin şəhərdə qeyd olunmalıdır. Növbəti xanada isə yaşadığınız ərazinin hansı inzibati əraziyə daxil olduğunu qeyd edirsiniz. Məsələn, siz Binəqədər rayonunda yaşayırsınızsa, həmin Binəqədər rayonu Bakı ərazisinə, inzibati ərazisinə daxildir. Ona görə də Bakının adını qeyd edirsiniz. Və yaşadığınız ünvanın poçt kodunu qeyd edirsiniz. Məsələn, Bakıda ola bilər 1000, 1111, 1146, yəni 4 rəqəmli poçt kodudur, onu qeyd edirsiniz. Artıq sonuncu xanada isə siz hansı ölkədən olduğunuzu qeyd edirsiniz. 9-cu xanada isə hazırda hansı ölkədə yaşayırsınızsa, onu qeyd edirsiniz. Məsələn, siz hazırda Amerikada yaşaya bilərsiniz. Amerikada yaşayarsa, green card-a müraciət etmək hüququnuz var. Ona görə də siz Amerika Birləşmiş Ştatlarını seçirsiniz və oradakı telefon nömrənizi qeyd edirsiniz. Yox, siz hazırda da Azərbaycanda yaşayırsınızsa, Azərbaycanı və Azərbaycanda olan nömrənizi qeyd edirsiniz. 11-ci xanada siz e-mail adresinizi yazırsınız. Artıq ikinci dəfə e-mail adresini təsdiqləmək üçün təzədən onu yazmalısınız. Burada copy-paste işləmir. Artıq 12-ci xanada siz təhsilinizi qeyd edirsiniz. Burada orta məktəbi bitirmisiniz, universitet bitirmisiniz və yaxud da kollec bitirmisiniz, magistr təhsil almışsınız və yaxud da doktorluq təhsil almışsınız, yaxsın yox. Onu qeyd edirsiniz və qarşısında quş qoyursunuz. 13-cü xanada siz artıq öz statusunuzu qeyd edirsiniz. Burada yəni evli, subay, Amerika vətəndaşı ilə evlisiniz ya yox və yaxud da ki, boşanmısınız. Burada əgər siz green card-a müraciət edirsinizsə və həmin dövrdə evlənmək istəyirsinizsə, onda artıq evli kimi qeyd edilirsiniz. Çünki əgər siz subay kimi qeyddən keçirsinizsə, Amerika gedəndə yoldaşınızı özünüzə aparmaqda problem yaranacaq. Ona görə də bu məsələlərə diqqət etməlisiniz. 14-cü xanada artıq uşaqlarınızın sayını qeyd edirsiniz. Əgər evlisinizsə, uşaqları varsa uşaqların sayını qeyd edirsiniz. Subaysınızsə ya da uşaqlarınız yoxsa 0 yazırsınız. Submit etdikdən sonra artıq sizin burada sonuncu səhifə gəlir. Burada siz bütün məlumatlarınızı yoxlaya bilərsiniz. Hər hansı bir məlumatda səhv edib etməməyinizə baxa bilərsiniz. Yenidən yoxluyursunuz və yaxud da hansı bir səhviniz olsa, go back eləyib təzən həmin səhvləri düzəldib, təzən submit edirsiniz. Artıq hər şey düzdürsə, artıq submit elədiniz və sizə belə bir səhifə açılır və sizin müraciətiniz uğurla qəbul olundu. Burada artıq sizin ad və soyadınız qeyd olunur, confirmation number-dir, doğum tarixinizdir və online imzanızdır. Burada əsas məsələlərdən biri də confirmation number-dir. Çünki may ayında cavablar çıxanda həmin siz nömrəni saytə daxil edib, green card udub udmamağınızla bağlı məlumat ala bilərsiniz. Green card udmuşsunuzsa sizə təbrik məktubu gəlir, green card udmamışsınızsa yazırlar ki, təəssüf edirik ki, siz green cardın qalibi ola bilməmisiniz. Green card-a müraciət etdikdən sonra yenidən green card-a gələn, yəni udmamışsınızsa, gələnir yenidən green card-a müraciət edə bilərsiniz. Yenidən bu prosesdən keçirsiniz və may ayında cavablar açıqlanır. Hər kəsə uğurlar arzulayırıq. Əgər hər hansı bir sualınız varsa, şərh bölməsində qeyd edə bilərsiniz. Çalışacağıq ki, bütün sualları cavablandıraq. Sağ olun.